Yeah.
И вторая игра совершенно мечтая, не фастая, но просто по-другому спадала, и вторая игра. Kardeş sabit yığacaq yoxsa siz? Sabit yığacaq siz. Nəyə görə? Bunu oyna. Yox, mən çempionatda yığıram. Hə? Sabit bir başa çıxır. Hə. Yox, o da səkir orada, ona görə dedim. Hə, o. O material yığır. Sən Zalifə bir maşında deyil, onu yığır. Santa Fe. Mən əl eləmişəm. Salamlaşdı siz gəldiniz də kamera, hə? Bildim, bildim. Sal deyib Cavid burada qardaş. Bunun nəfər yandı, 2 nəfər yandı. Hə. Nəçədə səsən də? Ola baxsan. Çıxarım inşallah. Qad oldum dərdə. Bizdə burada bu var, ya, bak. Tam sağa qaram. Come on!
Thank you.
Thank you.
Thank you.
Thank you.